kim var, kim yox, efirdədir. Qapılardan birini tuk-tuk eləməyimiz mənim üçün də maraqlıdır. Deyir yolçu. Yolunda gərək. Balaca qız var idi, o hanı? Bağçaya gedirik, bağçaya. Ay, bağça yiyəsi. Gidək çəkilişə. Yollanırıq hara, mən bilirəm və mənim operatorum bilir. Bədahətən olmağı məni biraz gəlb elədi. Girmə, girmə, it olar, it olar. Ay, yiyəsi. Zəng var. Çay süfrəsi hazırlayın. Hə, çay istəyirsiniz, başlayın. Yeməkdə çay istəyirsiniz. Aş pişirmişsiniz. Bəli, bəli. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Çərşənbə axşamı 19:30 kim var kim yox efirdədir. Hər vaxtınız xeyir olsun əziz dəyərli tamaşaçılar. Bugün də tək deyiləm. Yanımda çox hörmətli əziz qonağım əyləşib yollanırıq. Hər hansı bir kəndə, rayona, qəsəbiyə bilmirəm hara. Ay evyəsi soruşmağa. Ay evyəsi evinizdə kim var kim yox onu birazdan biləcəyik. Qonağım isə baxmayaraq ki, az müddətdir tanıyıram, haradasa 2 ildir tanıyıram. Amma xətri mənə dünyalar qədər əzizdir. Azərbaycan Respublikasının əməkdar artistidir. O tərif sevmir, bunu bilirəm. Amma mənim verilişimdə olduğundan mən onu tərifləyirəm. Bu mənim haqqımdır, o mənə heç nə deyə bilməz. Akşın Abdullayev. Salam, salam. Necəsiz Lalə xanım? Çox xoş gördük sizi. Sizdən tanışlığımız şəxsi 2 ildir, amma mən sizi artıq bəlkə 10 illərə dayanır tanımağım. Çünki Ay Evyəsi artıq, necə deyim, bir ənənəvi bir veriliş idi və hər zaman necə öz aktuallığını var idisə, o cürə də bugünə qədər də öz aktuallığını qoruyub saxlamaqdadır. Həqiqətən çox xoş oldu bu günlər sizinlə bərabər bu ortamda görüşmək. Çox maraqlıdır mənim üçün. Əslində, bilirsiniz, bu veriliş belədir ki, müğənni hər zaman xalqa, insanlara yaxın olmağa çalışır da. İstərsəmə, çünki bizi müğənni eləyən, bizi sevən, bizi bu pilləyə gətirən insanlarımızdır. Və bu günləri də o qapılardan birini tuk-tuk eləməyimiz mənim üçün də maraqlıdır. Həm həyəcanlıdır ki, necə qarşılanacağım, həm də ki, eyni zamanda maraqlıdır ki, insanlar, yəni, nə düşünürlər sənət haqqında, ifaçılıq haqqında, mənim haqqımda və ümumiyyətlə bizimlə bizlər haqqında. Akşın tanımadığın təbii ki ev olacaq, ailə olacaq, necə qarşılayacaqlar onu biraz da, amma Azərbaycan xalqı bunu deməyə heç ehtiyac yoxdur, doğrudan da elə qonaqpərvər, yeganə deyərdim milləti ki, küçədən adi bir tanımadığı belə insan qapı döyüb girərsə, xoş gəlmişsini söyləyəm. Belə deyim, yəni mənim xatırımda nə qalıb adi, mən uşaq idim. Bizim indi Türkiyə ilə qardaşlığımız var, dostluğumuz var, amma uşaq olanda sərhədlər yeni açılmışdı və mənim atam həyətdə bir türk görmüşdü, o türkü bizim evimizə qonaq eləmişdi. Deməli, bizim həyətdə kim girəsə qonaq gəlmişdi, o vaxtda mobil telefonlar yox idi. Bəli, orada aşağıda durub gözləyirdi, türk dilində danışdığını atam sezmişdi, demişdi, nə olub, nə yaxşı gəlmişsən, deyir, bəs filan kəsk ilə gəlmişəm, o da yoxdur evdə, 2 saatdir gözləyirəm. Bilmir də, yəni gəlməyi filan belə. Atam dedi ki, gəl, qalxılı bizə yemək, içmək, anam süfrə hazırlamaq. Yəni, biz həqiqətən bir xalq olaraq, millət olaraq çox qonaqpərvər bir xalqıq və bu sanki bizim bir artıq genetik kodlarımızda oturmuş bir şeydir. 14 ilin şahidi kimi deyə bilərəm ki, bəli. Bəli, həqiqətən. Ona görə də xalqımıza, millətimizə qurban olum deyirəm. Həqiqətən bizim xalqdan, bizim millətdən yoxdur. Mənim özümə dəfələrlə xarici ölkələrdə qalmaq, yaşamaq təklifi gəlsə də, amma hər zaman öz ölkəmi, öz vətənimi seçmişəm. Çünki burada özümü çox xoşbəxt, çox rahat və indi də artıq qalibiyyət keçmiş bir xalq olaraq daha da biraz nüfuzlu bir millətik təbii ki, çünki həqiqətən çox şərəfli anlar, çox şərəfli tarix yaşayırıq və bu qələbə mən düşünürəm ki, bütün insanlarımıza sirayət edir. Bütün insanlarımızın üzündə o
enerji, o ruh yüksəkliyi var. Əminəm ki, bugün gedəcəyimiz qapıda da həmin o müsbət auranı, o qələbə ruhlu və gözəl bir ailənin qonağı olacaq. Ümumiyyətlə, ayağın yüngüldür. Çox, əslində. Məraq ki, çəkin ağırdır. Ayağın necə? Artıq çəkim də azalır. Ayağım yüngüldür. Yüngüldür çünki deməzdim ağırdı da, belə deyim, yəni sınamışıq ki, yaxşıdır. Mən ki, mənalı dedim, ha, çəkin ağırdı. Həm Akşın Abdullayevin belə fiziki tərəfdən, həm də ki, sambal tərəfdən doğrudan da çəksi ağırdı. Yəni, bunu biz qıraqdan görəm insan olaraq, dost olaraq və yaxud efir televizə işçisi olaraq mən söylüyürəm. Təşəkkür edirəm və ümumiyyətlə düşünürəm ki, hər bir insan gördüyü işdə ağır çəkiliş görməlidir. Yəni, bunu özüm üçün demirəm, elə sizin üçün deyirəm. Görün, nə gözəl bir verilişdir ki, bu illərə dayanır bu veriliş. Artıq sizin, yəni ki, simanız, biz bu verilişsiz təsəvvür eləyə bilmirik. Yəni, hamı öz işini yaxşı görsə, biz də yaxşı musiqi təbliğ eləməliyik, siz yaxşı veriliş təbliğ eləməlisiniz. İnsanlarımızın qonaqpərvərliyini çatdırırsınız, insanların münasibətini çatdırırsınız. Bu, düşünürəm ki, yəni sözlərimiz qarşılıqlıdır. Çox sağ olun. Hara gedək, Akşın, hara gedək? Hansı tərəfə gedək? Yəni, mənə fərq etmir. Haranı desəm, biz ora getməyə hazırıq. Valla, nə bilim, mən deyirəm ki, gəlin belə navigatoru açaq, əlimizi qoyaq, hara düşdü, orada gedək. Olar, olar, deyir yolçu. Yolunda gərək. Yolunda gərək, görək Akşın Abdullayev və bizim qəşəm hara sürürsə, biz də ora gedirik. Bizi gözləyin, biz birazdan gəlirik. Hara, birazdan biləcəyik. Bəli, yolçu yolunda gərək. Halə xanım, bəs balaca qız var idi, o hanı? Bəli, Elif var. Gedirik götürməyə. Ha, deyirəm, bayaqdan deyirəm, elə baxmışdım, elə xoşuma gəldi o şan. Baxçıya gedirik, baxçıya. Gedək götürək onu. Aha, gəldim Elifimi götürməyə. Məlliməyə zəyin vurdum, Günay xama zəyin vurdum ki, Elifinə badə yatıstırasan, çünki biz gedirik çəkilişə. Gedək Elifi götürək, Akşın bizi gözləyir. Amma hara gedirik, inan ki, hələ də bilmirəm. Hara gedək, ay rəhim. Bəlkə Maştağıya gedək. Gedək Maştağıya. Maştağıda olmamışıq çoxdandır. Akşın xəbəri yoxdur, gəl. Elifim də sevinir ki, bugün yatmayıb. Gəl. Ay, baxça yiyəsi. Bəlkə burada deyil mənim qızım. Günay xanım. Olar. Gəl, gəl, rəhim, gəl. Bugün Elifim yatmayıb. Bugün Elifim keyfdədir. Çünki Elifim bugün çəkilişə gedir. Salam, necəsin? Çox sağ olun, Ali xanım, siz necəsin? Bağışlayın da bugün sizə əziyyət verdim. Xoşdur. Elif, necəsən? Nə yirsən, nə pişiriblər sənə? Muka, pirogdur, nədir o? Mutakidir, can, gedək çəkilişə. Ümumiyyətlə, Elif necə uşaqdır? Elif, maşallah, çox aktiv uşaqdır, çox mehribandır, şəndir. Təşəkkür edirəm, indi icazə verirsinizmi? Melisi, yox, Melisi yox. İcazə verirsinizmi Elifi çəkilişə aparıcı? Əlbəttə ki, buyurun. Artıq balaca aparıcı. Ümumiyyətlə, Azərbaycanda, tüm teleməkanımızda, bəli, teleməkanın ən balaca aparıcısı Elif Sadıqzadə. Elif, gedək. Əl elə, belə elə. Gedək, yaxşı, çox tərifləyək səni. Gəl. Artıq yoldayıq. Heydər Əliyev prospektindəyik və yollanırıq üzü hara mən bilirəm və mənim operatorum bilir. Akşın hələ ki bilmir, çünki bayaq danışdıq, axı biz rəhim səninlə yadındadır da. Ay Akşın, bilirsən hara gedik üzü ha tərəfə? Biraz rəhimgil tərəfə.
Düzdür, Rəhim Buzovnadandır. Dedik, bəlkə Maştağıya gedək. Nə deyirsən? Olar, əlbəttə. Ümumiyyətlə, Bakımızın hər bölgəsi, hər güşəsi bizim üçün əzizdir, doğmadı, şirindir. Meyxana ilə necə daran? Maştağada çoxsu meyxana deyənlər. Meyxana düzü yalan nə deyim, qulaq asmışam. Amma deyişməni daha çox sevirəm. Bu arada meyxananı əvvəl ən acığım gələn bir sənət kimi qəbul etsəm də, sonra yaşad olduqca onun belə deyim, o freestyle olmağı da, bədahətən olmağı məni biraz cəlb elədi ki, doğrudan da çətin bir şeydir. Və onu da deyim ki, mən meyxananı Namiq Qaraçıxurlunun rəvayətinlə sevmişəm. Və səni bu sənətə gətirən kim oldu, necə oldu? Sənətə gətirən əslində, belə deyim, özüm olmuşam, düz gün biraz böyük alınmasın. Amma təbii ki, arxamda mənim valideynlərim dayanıb. Amma yəni, çünki nəyə görə deyirəm, mənim valideynlərim biraz tamam başqa, ümumiyyətlə, nəinki biz valideynlərim, bütün ailəmiz, nəslimiz tamam musiqidən kənar və uzaq bir sistemdə olublar da, belə deyim. Atam həkimdir, anam müəllimədir. Qohumlarımda əmilərim, dayılarım, hamısı həkim, müəllim, mühəndis. Əsil ziyalı ailəsi. Bəli. Mən isə elə oldu ki, həmişədən uşaqlıqdan oxumağı çox sevirdim və atamın yubiley günü idi, orada ifa etdim, onda gördülər səsim var və anam məni apardı muğam məktəbinə, düzdür, sonra mənə muğam müəllimi dedi ki, sənin yəni, əsas səsin vokaldır və məni yönətdilər vokal sinifinə. Yaman bu toy bazarına ələ almışsan, ha? Hələ olmuşam deyəndə bu qismətdir. Qismətdən əlavə çox düzgün yol tutmuşam. Bilirsiniz necə, hər bir şey çalışqanlıqla əmələ gəlir. Baxın, mən yenə deyirəm, mən əvvəllər düşünürdüm ki, Azərbaycanda ən az toyu ola biləcək adam varsa, o da mənəm. Çünki niyə? Daima toyda biz, siz özünüz də görmüşsünüz, sevgili Canan, nə bilim, Müslüm Maqamayev, bəstəkar mahnıları, Bakı Gözəl Şəhər, Mehriban Ailə və s. Yəni, xalq və bəstəkar mahnılardan ibarət papurilər, yəni, daha gözəl mahnılar veririk. Amma biz bir neçə il bundan öncə nəzərə alsaq ki, toylarımıza çox bayağı musiqilər səslənirdi. İndi mənə, indi bəzən deyəndə musiqiçilər ki, və yaxud da təzə ifaçılığa başlayan insanlar, yox, mən belə mahnı yazdıram ki, mənim toyum olsun filan, mən özümü misal çəkirəm. Deyirəm, mənim bu günlər Azərbaycanda ən çox toyu olan siyahlardan 3 nəfərdən biriyəm də, deməyim birinciyəm, 3 nəfərdən biriyəm. Amma necə olur ki, mən o keyfiyyətli musiqiləri oxuyuq ya, bu qədər toy olur. Deməli, Azərbaycan xalqının zövqü də var, hər şey də var. Və ümumiyyətlə deyirəm, bilirsiniz necədir? Musiqiçi, sənətkar insanların dalınca getməməlidir, insanları arxasınca aparmalıdır. Yəni, biz o musiqini, hansı musiqini xalqa, müştəriyə təqdim etsək, insanlar ona daha çoxluq, daha üstünlük verəcəklər. Mənim adi toy görüşməm, mənim prodüserim yoxdur. Niyə? Yəni, məndən sonra başlayan müğənnilərin hamısının prodüseri var. Mən prodüser anlayışı istəmirəm. Niyə görə? Çünki mən istəyirəm o qarşımdakı insanla, mənə məbləq ödəyən insanın, onunla dost oluruq, onunla, necə deyim, səmimiyyət qururuq. O səmimiyyət artıq toya yansıyır. Mən o toya aparanda elə bilirəm, öz qohumumun, öz dostumun, öz əzizimin və yaxud da sevdiyim bir insanın məclisini idarə edirəm. Ona görə bizim apardığımız toy mənə elə gəlir ki, buna görədir. Bəlkə də ona görə deyil, amma özüm üçün fikirləşirəm ki, ona görə maraqlı alınır, ona görə yaxşı alınır, çünki səmimiyik. Yəni, orada bir səmimiyyət var. Toy sahibi də mənə səmimi yanaşır, mənim istəklərimi qəbul edir, mənim dediklərim kimi istəyir o toy olsun. Çünki mən də ona yaxşısını məsləhət görürəm. Toya konsert kimi yanaşıram. Yəni, mən həmişə deyirəm, toy sahibinlə görüşəndə deyirəm ki, gəlin toyunuzu konsert və toyun sintezə eləyək. Nəyə görə? Onda insanlar yorulmur, insanlar dincələ bilir, yüksək səsdən azad olur. Yəni, bütün bunlar o qədər gözəldir ki, mənim apardığım tədbirlər saat 12-dən tez qutarmır, 1-dən tez qutarmır. Niyə? Çünki insanlar yorulmur. Əslində, toya biraz başqa cür baxır çox insanlar. Artıq ucuzlaşdırıblar bu toyları. Amma toyun özü bir mini konsertdir. Toyda o canlı-canlı ifaları edə bilən müğənni, sənətçi inandırım ki, onun üçün səhnədə konsert vermək 2x2 kimi bir, düz demirəm mi? Bələ, artıq Zabrata girdik, Zabrat yolundayıq, Zabratdan da Maştağaya keçəcəyik. Maştağa əhli bizi gözləyin, biz gəlirik. Amma kimin qapısını döyəcəyik? Bunu bilmirəm.
Ne vaxtdır məştəvanın gözü yoldadır, ay balam gözü yoldadır. Bir qonaq gələsiz bizə lalələr. Bizə akşinlər. Lale gəlir. Nə deyirsiniz məştəğaya? Bəli, yolçu yolunda gələrək, gəlirik. Bəli, gəlib çatdıq Maştağaya. Nə deyirsən, qızım, qapı döyürsən? Ay, ev yiyəsi. Ay, ev yiyəsi. Küləkli havada biraz çətindir. Həm ev yiyələri eşitmir içərdən, çünki həyət evləridir. Akşın da özü üçün oturub keftədir, telefondadır. Nə qədər insan telefona baxar. Denən, ay ev yiyəsi. Ay ev yiyəsi. Açıqdır ki, deyən. Açıqdır, deyən, deyən, girmə, girmə, it olar, it olar. Ay ev yiyəsi. Yoxdur, canınız sağ olsun. Balaca bir qapı görürük, Elif kimi, hə, Elif? Bəlkə geyib o qapını döyək. Ooo, soyuqdur. Ay, ev yiyəsi. Zəng var. Salam, aleyküm. Adınız? Adım Mila Hörmət. Mina, Mila. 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 Bəli, yoxdur, bu adın... Mila. Yerə Mila. Bəli, bəli. Aa, nə maraqlı adınız var. Maştağa əhlisiniz? Bəli, Maştağadan. Nə soyuqdur hava? Bəli, gedə evdə. Harasa gedirsiniz? İsti çayı, isti çay verim sizə. Çay verən çoxdur. Amma tək gəlmirik, bilirsiniz. Müğənni ilə gəlmişik. Kimlə gəlmişik? Bilmirəm, kimdir ki? Müğənni. Müğənni, bilmirəm. Kişidir, kişi. Kişi müğənnidir. Evdə kişi var? Evdə yox. Amma qaçıb. Kim var, kim yox evdə? Bizdə özümüzü, mamadır, qızımdır. Və? Papa qonaq gedib. Pis olub, bizə vur qayıtsın. Papa denən bizə qonaq gəlib. Sən hara getmirsən? Kişinin adı nədir? Rafiq. Rafiq müəllim, nə olar gəlində? Qayıdın. Qayıdın. Bəlkə zəyən vurasan? Zəyən vura bilərəm. Gedək, gedək. Kim var? Mamadır evdə. Deməli, qızınız, oğlunuz? Oğlan hazırlıqdadır. Qızdır, mamadır evdədir. Yavaş-yavaş gəl. Deməli, mamadır, sizsiz və qızınızdır. Zəyən vur. Bu soğandır, nərgiz gülüdür. Nərgiz gülüdür. Hələ yetişməyib. Yetişməyib, hələ yox. Hayıf. Nə gül... Əslində yetişmədi, bəlkə də hava soğuqdur ona görə. Bəs zəng vurub kimisə, kimlərsə dəvət edə bilər ki? Ölüyərəm, niyə eləmirəm ki? Nə gözəl, çay süfrəsi hazırlayın qəşəyə. Hə, çay istəyirsiniz, başlayın, yemək də çay istəyirsiniz. Gəl, gəl, Mila, gəl. Hara? Salam əleyküm. Ay, xoş gününüz olsun. Nənə, nə qəşən xalatınız var? Ay, soyuqdur. Gəlin, gəlin, soyuq olar. Həmişə siz gələsiniz. Soyuqla. Evdən aşı gəlir. Aş pişirmisin? Bəli, bəli. Nə münasibət nə? Elə belə. Nə gözəl, gəl Mila, bura görüm. Deyəndilər, hə, qızım. Xoş gəldi, sizi görmədim. Adınız nədir? Adım Həcərdir. Həcər xanım. Həcər xanım, Mila söylədi ki, evdə heç kəs yoxdur. Anamdır mənə. Bəli, ikimiz uşaqlar dərsdə. Aha, kişini hara buraxmışsın? Yoldaşım da işi var idi, vacib çıxdı. Getdi. Getdi. Zəng vurun gəlsin də, gələcək yoxsa yox? Uzaqdır da, biraz uzaqdadır da. Haradadır? Pirşağıya getdi, bacım gilə. Hə, onda heç kişidən əlimiz üzdük. Kişidən əlimiz üzdük. Sən bilərsin, özümüz üzdə. Kimi dəvət edə bilərsin? Eləyərəm, qohumlar var. Zəng vursam, bu dəqiqə gələrlər. Vuraq zəng. Elə isə gəl, Rəhim, gəl. Gəlin. Mila əslində səhərdən yığır amını. Gəlin, xanım, gəlin, gəlin, gəlin. Nə təsadüf etmiş amma. Mila, adınız nədir? Güzəl balam. Sevdə İbrahimli. Gəl, gəl. Sən masanı düzəlt, masanı düzəlt. Sevdə İbrahimli. Sevdə xanım. Bəli. Sevdə xanım, amma Mila dedi ki, Sevdə xanım gəlir, sadəcə olaraq gedir gözlüyündə, bir yarım saat odur. Yox, biz Maştağa şəhidlər analarını dəvət etmişik, tədbirimiz var orada, ehsan veririk. Mütləq olmalıyam mən orada, çünki o analar məni gözləyir.
Gidin ora deyin gəlin. Milə kızımı qıra bilmərəm, o mən balamdır. Gözəl balamdır, qonşumdur mənim, əziz balamdır. Dedi, dedi, qonşuları yığıram, amma Sevda xanım, nə edə bilərik, qismət. İstəyirsiniz gedin orada bir yarım saat əyləşin, gəlin bura. Çox qalasız, təqribən. Haradasa bir saat buradayım. Ha, onu bir saatda oradan biz bitirəcəyik də axı. Onda çatmırıq. Onda sizə yaxşı yol, həmişə gözəl-gözəl tədbirlərdə, xeyr-xax tədbirlərdə. Qızım, mənə üzrlü hesab eləsiz. Mən yəni ora mütləq getməliyim. Elə bir məclisdir ki, yəni ki, bizim bütün hamımız onlara borçluyuq. O şəhidləri, o analara borçluyuq. Biz mütləq ora getməliyik. Bilirəm, məni bağışlayarsınız. Bağışlayırım. Gətirsən, Rəhim, qonağımızı gətirirsən, çünki qonaqlarımız gəlməkdədir. Mila və Milanın anası artıq paltarlarını dəyişirlər və birazdan masa ətrafı çay süfrəsində söhbətlərimizi davam etdirəcəyik. Get. Gəlmişik Maştağaya, görək kim var, kim yox. Bizdə deyirlər, evə əli boş getməzlər. Necə bizim dəyərli Azərbaycanlılarımız qonaqpərvərdir. Əlbəttə ki, gərəkdir ki, qonaq da əli boş getməsin. Ay, maşallah. Haradasız, ay, Lalə xanım? Ay, xoş gəldin sən. Bayaqdan qoymuşsunuz məni orada. Xoş gördük. İki müğənnidən qorxuram. Deyəcəm, biri kim, biri kim. Gəl bura. Tanıdım. Bəli, bəli. Görsən, bayaqdan bilmirdi kimdir. Akşı müəllim, xoş gəlmiş. Elə sual vermək istəyirdim ki, qonağınız kimdir? Akşı müəllimdir. Bəli. Müğənnidir. Bəli, gör səni. Xoş gördük. Xoş gördük. Tanıyırsınız? Bəli. Toylarda da orkestrlə gedik. Görürsən, elə toylardan söhbət edirdik. Siz xoş gəldiniz. İki müğənnidən qorxuram. Gəl bura, Akşı. Gəlin bura, gəlin. Bax, insanlar var ki, bəyənmir də müğənnilərə biraz. Amma inanın ki, Akşın elə bir səviyyədə müğənnidir ki, həm sənəti, maşallah, amma diqqəti yüksək səviyyədə. Dedi, mən bu evə getməyəcəm. Hansı ev olursa olsun, əli boş getməyəcəm. Bu da Azərbaycan xalqının bir mədəniyyəti. Gözəl mədəniyyətimiz, bax, elə bu qonaqpərvərlikdir. Görün, xanım bizi nə gözəl qarşıladı. Həqiqətən, biraz mənə çox belə duyğulu anlar yaşatdınız. Çox sağ olun. De görün, bu... De görün, orkestri hardan görmüsən, hardan bilirsən? Mən televizora baxıram, özüm də... Musiqi ilə məşğul olmuşam vaxtı elədir də, mənim 65 yaşım var, mənə yaraşmaz. Hə, ümumiyyətlə mən var, elə oxuyanlar var, çox belə izləyirəm, çox izləyirəm. Diqqətlə özləyirəm. Diqqətlə, həqiqətən. Onda biz masa ətrafı... Televizorda orada sual verdilər ki, niyə belə baha gedirsiniz toya? O dedi, o da dedi ki, mən biz bu qədər orkestrinə falan, amma orkestrini də görmüşəm televizorda. Qismət olsun, canlı konserti də bizə qismət olsun. Ay, Akşı, əsl veriliş budur. Görürsən, insanları, adi insanların qarşılaması, adi insanların fikirləri, iradları hətta. Amma iki müğənnidən bayaq dedim, qorxuram. Nə mən də qorxuram? Bir Vüqardı, bir də Akşındı. Mənim, bizim boyumuz heç uyğun gəlmir. Ona görə istəmirəm, Akşı yanımda dayansın. Akşı, gedək əyləşək, nə olar? Amma buna baxmayaraq, biz Lalə xanımla səhnə paylaşmışıq. Özü də çox maraqlı və yaxşı alınır. Çünki Lalə xanım doğrudan da sözünü, yerini bilən ən dəyərli aparcılarımızdan biridir. Təşəkkür edirəm. Xoş gəlmişsən, Akşın. Gedək çay içəyi. Xala bir aş süzüb ki... Qapımız üzvizə açıqdır. Xoş gəlmişik, buyurun. İsrafilovlar ailəsinin qapısını döydük. Qapını üzümüzə təsadüfən Mila xanım açdı, amma Mila xanımın öz adı var, əsl adı var. Birazdan yeni qoşulmuş tamaşaçılar üçün də söyləyəcəyik, təqdim edirik evyələrini və bura gələn qonaqları. Başlayaq elə gözəl xanımla. Xanıma zəng etdilər və dəvət etdilər. Xanım kimdir? Mən Maştağanın ziyalı xanımlarından biri, Muxtarzadə İradə. 128 nömrəli məktəbdə
direktor mabini işləyirəm. Artıq 40-cı ildən çoxdur, 40 ildən çoxdur. Və burada qohumumun dəvəti ilə həvəslə gəldim. Həm qohumsuz, həm hə qohumdur. Hə, xoş gəlmisiniz. Əminiz qızıdır. Qohumsuz, xanım isə əminiz qızıdır. Əminiz qızının adı nədir, nəçidir, kimdir? Bir, öncə hamınız xoş gəlmisiniz kəndimizə. Mən özüm bir ziyalı xanım olaraq artıq 40-cı idi bu Maştağa kəndində 137 saylı məktəbin ingilisə müəlliməsiyəm. Və əzizim Həcər xanımın, Hürmət xanımın və bu ailənin bugün qonağıyıq. Və sizi görməyimizə çox şadıq. Təşəkkür edirəm ki, zəngi qəbul etdiniz və gəldiniz. Minnətdarım, gələn ayaqlarınız var olsun, bizi tək qoymadınız. Mila, evin yəsi, sahibəsi, yəni buranın aşağı birinci mərtəbədə də Mila xanımın anası yaşır. Mila xanım özünə götürdüyü bir adı, təxəllüs deyim, ad deyim, bilmirəm, amma Hürmət də adı. Niyə Mila? Çünki mən balaca olanda məktəbdə uşaqlar Hürmət, Hürmət ol, belə şeylər deyidilər. Məndə də travma qalmışdı. Ona görə də öz adımı qoymuşdum Mila. Hamı da məcbur eləmişdi, mənim Mila deyin, zəhmət olmasa. Yaxşıdır da, Hürmətli ol, Hürmət. Samballı addır, hə, birazdan ona da qayıdacaq. Ümumiyyətlə bir şey deyim, əziz analar, valideynlər, böyüklər, övladınız dünyaya gələndə ad qoymamışdan öncə fikirləşin. Çünki övladlar ad baxımından biraz travma yaşayırlar. Əslində, Hürmət çox gözəl addır, yəni sənin adına görə demirəm. Amma elə qəribə adlar övladlarınıza qoyursunuz ki, doğrudan da övladlar o adla travma yaşayır və adlarından utanırlar. Yəni, belə gözəl bir mövzumuz da var əslində. Xanım anasıdır Milanın. Siz də Mila deyirsiniz? Yox. Kim qoyub Hürmətin adını? Mənim anamın adıdır, rəhmətli anamın adıdır. Mən icazə verdilər qardaşlarım, bacım. Mən anamın adını qoydum, özür istəyirəm böyüklərdən. Amma belə indi sual verirsiniz ona, Milanı Rus məktəbində işləyib. İdman məktəbi deyilən vardı neftçilərdə. Həmən orada Rus məktəbidir də. Orada ona görə biraz yəqin ad onlara çətin olub deməyə, onsuz da adətdir də, qısaldır dillərdə. Ona görə elə Mila, Mila deyib, özü də indi ürəyinə yatıb belə. İndi belə. İndi biz amma nəsillikcə ailədə biz Hürmət deyirik. İndi işdə, ya indi bir yana çıxanda, ya indi bir yerə gedəndə ona bir Mila çağırırlar. Belə. Sizin adınız nədir? Mənim adım Həcərdir. Həcər xanım, İsrafilova Həcər. Bizim bir İsrafilova Həcərimiz də var da, Akşın bilirsən, rəhmətli xalq artisti, Avtandil bəli İsrafilovun qızı Həcər İsrafilova. Həcərdir, Akşının qızının da adı Həcər imiş. Maşallah, Allah saxlasın və yaxınlaşıram Akşın Abdullayevə. Bu evin qonağı, kim var, kim yox komandası ilə bərabər. Akşın! Bəli. Təsiratların. Yəni ilk dəfədir ki, tanımadığın evdə gəlmişsən, oturmuşsan, çay içirsən. Biraz daha da üzərimə məsuliyyət qondu. Ümumiyyətlə çünki hər zaman məsuliyyətli olmağı sevirəm və burada da mən müəllim kollektivini görəndə, çünki mən istər konsertim olsun, istər səhnə olsun, heç vaxt o qədər böyük həyəcanlanmaram nəinki orada müəllimimi görəndə. Yəni müəllim anlayışı mənim üçün çox müqəddəsdir. Mənim öz anam da müəllimədir. Allah ona can sağlığı versin. Anamı çox sevirəm. Və burada olan müəllimlər də onların timsalında bütün müəllimlərə, Azərbaycanın bütün xanım, bəy müəllimlərə, çünki müəllimlik peşəsi çox böyük bir peşədir, çox, necə deyim, müqəddəs bir peşədir. Bu günləri mənim mən olmağımda müəllimlərimin əziyyəti var. Bu günləri hər bir uğurlu bir insanın arxasında, əlbəttə ən az valideynləri qədər onların müəllimlərinin əziyyəti var. Ona görə çox xoş oldu. Doğrudan da gözəl bir, necə deyim, seçim oldu ki, bugün müəllimələr bu günləri bizimlə bərabərdir. Allah sizləri qorusun. Bəli, Həcər xanım, Mila xanım, Həcər xanım, eviniz həmişə şən olsun. Bizim tərəfdə deyirlər, yəni evinizdə həmişə, necə deyim, ancaq xeyir işə gələk. Bu qızlar kimdir bilmirəm. Bu qızların toyunda inşallah gəlmək Allah bizə qismət eləsin. Qızlar elə başlayaq oradan. Qızın adı nədir? İlk qız Zeynəb balamızdır. Aysudu. Günəldi və Jalədir. Bu qohumlardır, elə deyilmi? Aa, Jalə qızıdır Milanın. Amma elə anasına bənzir bir suyu.
He, maşallah. Harada okuyursan? Azerbaycan Dövlət Neft Sənaye Üniversiteti. Ha, Neft Sənaye Üniversiteti. Neçinci kurs? Birinci kurs, Management Fakültesinde. Özün mü qəbul oldun? Ben. Pullu sandın? Pullu da ben. Vay vay, yazık mama, yazık mama. Ama sağ salamat bitirəsən. Bəli, anaların ve ataların arzusu olur. Esas qəbul olsun. Pullu, pulsu, fərq etməz. Ve inşallah sağ salamat bitirəsən. Allah bu kızların bəxtini gözəl etsin. Həcərdir dedin kızının adı. Oğlun adı nədir? Oğlumun adı Akifdir. Akif. Allah bütün balaları saxlasın. Elif də bugün nəsə biraz əhval ruhiyyəsi yoxdur. Elə oturub orada. Ümumiyyətlə masaya keçmədi. Bəs Eliflə biz dostlaşdıq axı. Nə oldu Elif? Ay Elif. Bəs biz dost olmadıq sənlə maşında. Elifin nəsə bugün əhval ruhiyyəsi yox. Gəlsin mənim qucuma. Gəlsin qucuma. Gələcək o mənə çox istəyir. Gəlirsənmi Elif? Gəl bura. Akşin əmi sənin üçün mahnı oxusun. Gəl bura. Akşin. Əhval ruhiyyə də oradan da gözəldir. Belə bir veriliş heç bir teleməkanda yoxdur, onu da qeyd edim. Gözəl əhval ruhiyyə nə qata bilər rəngarənglik? İfa, canlı ifa. Bəli, canlı. Təbii, çəkin. Akşın, bir gözəl, istəyirsən bir muğamla başda, istəyirsən bir ardıca gözəl bir analardan danışdıq, nə bilim. O zaman ana oxuyayım, yaxşı. O zaman mən bu mahnını başda bizim Həcər anamız olmaqla, dəyərli müəllimələrimiz olmaqla, mənim anam olmaqla. Bütün analara, sizə də şamil olunur. Əziz anam şirin sözlü anam, qəlbin kövrəşkin solmaz bahar. Gülər üzlü qara gözlü anam, hara gitsen gözün mənə baxar. Mənim görən gözüm sənsən anam. Ömrüm günüm özüm sənsən anam. Lay lay dedin anam, lay lay dedin mənə, həyat verdin mənə, əziz anam. Laylan hələ yaşar, laylan ellər aşar, günəş kimi yana yana. Ana. Hər kəs ağlattın. Düzdür, Rəhimin gözündən qaçsa da, xanım, təbii ki, istər 60, istər 70, istər 80 yaşında olasan, fərq etməz. Ana anadır və 60-70 yaşında xanım, yəqin ki, ana itirib və fərq etməz. Yəni, ana hər zaman hər kəsə lazımdır. Xanımlar, ziyalı xanımlar, istəyirəm maşdağadan danışasınız. Bu gözəl, böyük, deyərdim ki, bayaq da xanım qeyd etdi ki, 32 kəndimiz olub, 7 qəsəbəmiz olub vaxtı ikən, illər öncə. Amma indi kəndlər belə qəsəbə adını alıb. Niyə? Çünki kənd böyüdücə qəsəbə, qəsəbə böyüdücə rayon, sonra şəhər statusu alınır. Danışın Maşdağa qəsəbəsindən. Kim danışacaq? Hansı xanım danışacaq? Siz danışaq. İradə xanım, buyurun. Maşdağa qəsəbəsi bayaq qeyd elədiyim kimi Bakının ən böyük kəndidir. İndi qəsəbə adlanır. Burada o qədər məşhur insanlar yetişib, alimlərimiz olub, müəllimlərimiz, qarifəyə müəllimlərimiz olub, sənətkarlarımız, qəzəlxanlarımız olub. Üzr istəyirəm, Ağa Kərim də Maşdağadandır və bu buralarda yaşayır haradasa. Allah ona can sağlığı, şəfa versin. Balayli şagirdim olub. Oğlumla oxuyub Balayli. Bu qədər. Mahirə müəllimə indi davam elər. Hə,
Mayra müəllimə, əlavəniz var mı Maşdağı qəsəbəsindən danışın. Ümumiyyətlə, əhalisi deyərdim, çox şeylə məşğuldur. Maldarlıqla məşğul olanlar da var, əkinçilik də var burada, ticarət, gülçülük, bəli. Ümumiyyətlə, əhali hər bir şeylə, maşallah. Amma nədənsə bir sual verəcəm. Çox ziyalıları var Maşdağanın, çoxdur həddindən artıq. Niyə məhz meyxana ilə yadda qalır? Maşdağa deyəndə hamı meyxana deyir. Deməli, xanım. Yine bu kendimize hoş gelmişsiniz. Hamımız elə bil ki hoş duygularla sizi kabul edirik. Hamınızı. Həmişə bu kəndin mənim yadıma gələni və mən bu işe 84-cü ilə bu kəndə artıq güzəşər getirilir. Məktəbə Seyyam əmən rəhmətli mən gələndə burada direktor işləyirdi. Düz 40 ildir mən bu məktəbdəyəm və burada çox ziyanlarını tanıyıram. Mənim anam rəhmətlik bu kənddən olub, amma bəli bir şəhərdə böyümüşdük. Amma bu kəndin olub Məmməd Nuroğlu, ədəbiyyatçı olub, filolog, Əliyağa Vahidi elə bir Azərbaycana tanıdan olub, yəni qəzəlləri ilə, bəli. Bu kəndə gələndə abır, haya, ismət, ləyaqət, hörmət həmişə qorunu saxlanılıb. Həmişə bunun şahidi olmuşuq. Bəli. Çünki bizim ailəmizdə də böyük kiçik bilən olurlar xanım. İndin özündə də. Bəli. Yad bir kəs, yad yoxdur. Hamımız Azərbaycanlıyıq. Hamımız bu dövlətin sakinləriyik. Amma gələn qonağı necə qarşılırlar? Necə yola salırlar? Onu gözdən görmək lazımdır. Deməklə o qədər də... Görürük. 14 ildir mən görürəm və mənlə gedən qonaqlar görür. Maşallah görürük. Həmişə bizim kəndimizin adı gələndə... Qonaqpərvərliyi, hörməti ilə, izzəti ilə, məclislərdə olsun, ya toy məclislərdə, ya üzvlərdə həmişə qorunub saxlamışıq, böyük kiçik bilinib. Təşəkkür edirəm, var olun. Həcər xanım, bir qızınızı tanıdıq, Mila. Var mı digər övladınız, var mı? Var, qızımdan da əlavə bir oğlum var, üzvləyirəm, böyüklərdən, yəni hər halda. Hanı? Bir, burada yaşamır, Rusiyada yaşayır, Pitigorski şəhərində yaşayır. Hə. Neçə ildir orada yaşayır? 16 yaşından. Elə bil, biz de orada olmuşuq. Mənim kızım da yaşayırdı orada. Elə, biz de orada uşaqlarıma göre. Mən də iki uşağım var, burada otura bilmər ama uşaqlarımın yanında. Sonra belə oldu ki, kızım çıxdı, gəldi. Oğlum orada qalıb. Ailəsi, iki övladı. Çox sağ olun. Allah bütün balaları saxlasın. Heç ana peşman olmasın. Mən biraz bir şey deyəcəm, bilmirəm, bəlkə də fikrimi düz başa düşməyə anlamayanlar olar. Mən biraz əleyhinəyəm, övladı biraz böyüt, xüsus olaraq oğlan və ana ayrı, oğul ayrı, mən onun əleyhinəyəm. Yəni, oğul illərdir başqa yerdə yaşasın və ana onu böyüdüb ki, sonda bir oğlun bəhrəsini görsün də. Oğul ki, anaya baxmadı, gəlin ki, bir stakan çay qoymadı ananın qarşısına. Tabii, mən biraz akşam, bəlkə səhv düşünürəm, onu deyə bilmərəm. Yəni, sən necə düşünürsən? Bilirsiniz, mənim düşüncəm bu barədə çox fərqlidir. Nəyə görə fərqlidir? Zaman, məkan, insanların yaşayışı, durumu, bunu fərqləndirən anlar var. Ola bilərdi ki, bizim dəyərli Həcər anamızın oğlu burada olsa, anasına daha yaxşı baxa bilməzdi. Daha çətinliklər olardı. Onun evlatları da o çətinliyi yaşaya bilərdi. İnsanlar uzaqda da olsa, yaxında da olsa, bu həyatda da bəzən ananı evlatdan ayırır, bəzən digər və s. və yaxud da bəzən olur ki, həyat yoldaşları gedir, bizim əvvəllər çox idi Rusiyada filan işləyən bəylərimiz. Amma əsas odur ki, hər bir insan orada da olsa, burada da olsa, ürəyi anasından döyünürsə, onun qəlbi anasının yanındadırsa, mən düşünürəm ki, bu o qədər də fərq etməməlidir. Düzdür, həsrət var filandır, amma bir-birlərinə qəlbən yaxın olmaq bu daha vacibdir. Amma mən istəyirəm ki, bütün analar məsəl üçün də, bu dikəni yiyəndə deyirsən ki, uşağım yanında olsun, ac deyil. Ac deyirlər, maşallah yaşayırlar. Ancaq ki, belə yaxşı ki, bu telefonlar var. Bu telefonla danışırıq, görüşürük. İndi biraz yollar biraz bağlıdır. Biraz təyyarələr də çox bağlı olduğundan. Fikirləşirsən ki, bir təyyarə pulu deyil axı. O baş bu baş getdim. Bunun hədiyələri... Əlbəttə, çətin. Hərcə görə, ona görə də ana... Ana bilirsiniz necə olub? Kişi kimi anı olub da, yəni, belə qazanan da, mənim qohumlarım bilir. Pula pul demək, yəni ki, əlimin zəhməti ilə. Xanım, bilirsiniz, nə qazanıb deyib, nə ilə qazanıb, harada işləyib? Harada işləmişsiniz? Hərbidə işləmişəm, orada aşbaz. İndi daha çıxmışam pensiyaya, yəni təqayüdə.
Yine bahçede işlemişim o vaxtı. Yani Əhmədlidə şəhərdə olanda bahçede. Sonra orada işlemişim. İndi de təqaüddəsin. İndi de nəvələrimə baxıram. Kızım işe gedir, bağışlayın, özür istəyirəm. İşe gedir. Uşağım, məsələn, bugün de imtihan verib gəlib institutda ikinci, üçüncü imtihanını. Kardeşim kızı da həmçinin dünən imtihan verib gəlib. Bu da pedagojada. Utandı, gəlmədi o. Bəli. Siz darıxsanız. Bəli. Mən sizə bilet ala bilərəm. Gedin oğlum. Yox, o söhbət ondan getmir. Yox, yox, yox. Dursam. Mən sizin biletinizi görürsünüz mü? Sağ ol denen, denen çok sağ ol. Çok sağ ol benim babam. Tamaşaçılar bilmedi söhbət nədən gedir. Əziz değerli tamaşaçılar. Akşın Abdullayev söyledi ki, siz eğer oğlunuzun həsrətini çekseniz, görün necə böyük ürəyi var Akşın'ın. Mən sizə bilet alıb oğlunuzun yanına göndərə bilərəm. Çok sağ olsun, çok sağ olsun. Çünkü doğrudan da o içimdə böyük bir ana sevgisi var. O ana danışdıqca biraz hiss elədim ki, darıxmağını hiss etdiyim üçün. Yani düşünürəm ki, Allah bütün anaları qorusun, başqa sözüm yox. Doğrudan... Dəhşətli bir hissiyat. Milla, nə işlə sən məşğulsan? Mən gözəllik salonumdur. Şəxsi öz gözəllik salonumdur. Ay, maşallah. 8 ildən sonra bu il, avqust ayında mənə qismət oldu özümə aid. Yalnız xanımlardan ibarətdir. Digər salonda işləyəndə orada düzü bəylər də var idi. Amma onlardan ayrılıb özümə aid bir yer açdım. Nə ustasısan? Saç ustasıdır, xanımları gözəlləşdirirəm. Yo, bildim, saç kəsim, rəng. Ambre, bali, yığma. Yox, məndə make-up deyil. Məndə sırf koloristikadır. Bəli, koloristika. Saçları ambre balyaj edirəm, keratin edirəm, kəsimlər edirəm. 23 uğurlu oldu. İnşallah bu 24 də uğurlu olsun. Uğurlu gözləyirəm inşallah daha. Və bu 2023-də uğurlarım ardarda oldu. Jalan Universitetə daxil olmağı. Çünki əziyyət çəkirdi. O da məndə, o gecəsi gündüzü yox idi, ac qalırdı, müəllimələr bilirlərdi. Uşaqlar, İradə məmə sağ olsun, həqiqətən də bizə məktəbdə çox köməyə dəstəyi oldu. Bu il Jalan Universiteti girməyə mənim universitet salonu açmağım, mükafatlarım və uğurum vəli Mirbabanda Məhrəm Əlməyanda hazırlığa görə ingilis müəlliməsində və onu da yönəldirir. İnşallah 5-ci qrupu istəyir oğlum da. İnşallah o da qəbul olar. İngilis dil müəlliməsidir. Məhrəm Əlmə Mirbabanın hal-hazırda da İradə Əlmə zavuçdur. İnşallah. İnşallah o da qəbul olar. Bir ana olaraq səni sevindirərlər. Təşəkkürümü bildirirəm. Əziz dəyərli ailə, qapını üzümüzə açdınız. Çox sağ olun, var olasınız. Hər zaman süfrəniz, bax, belə ruzili bərəkətli olsun. Akşın, təşəkkür edirəm ki, mənimlə yol yoldaşı oldun. Var olasa. Çox sağ olun. Ürək sözlərini həm aliyə, həm verilişə və istəyərdim, yenə sonda da bir ifa. Mən istəmirəm, hamı istəyir. Hamı istəyir, tək mən istəmirəm, hamı istəyir. İstəyirsinizsə alqışlayın. Buyur Akşın. Çox sağ olun. Mən sizə təşəkkür edirəm ki, belə bir gözəl ailə ilə tanışlığımıza vəsilə oldunuz və sənətin barəsində hər hansı bir köməyim deyə bilərsə, daima sizin yanınızda olmağa hazıram. Səmimi sözümdür. Həqiqətən Azərbaycanımızın bütün necə deyim, məkanı, kəndi, şəhəri, küçəsi, hər yeri bizə əzizdir. O zaman mən də elə sonuncu mahnını Azərbaycanımıza, indi artıq Azərbaycan bütöv Azərbaycandır. Artıq Qarabağlı Azərbaycandır. Təbii ki, Ali Başkomandanımızın dəmir yumruğu sayəsində, bizim rəşadətli ordumuz sayəsində, görürsünüz, bizim anamız ordumuzda da çalışıb aşbaz olaraq. Eyni zamanda təbii ki, qazilərimizin əzaları bahasına, şəhidlərimizin qanı bahasına şanlı bir tarix yazmışıq. Amma təbii ki, biz onlar üçün üzülsək də, amma burada bir həqiqət var, onlar qazi oldular, onlar şəhid oldular ki, sizin gözünüz yaşlı qalmasın, Azərbaycanımız yarımçıq olmasın. Mən əminəm ki, inşallah bizim Zəngəzurda da bayrağımız dalğalanacaq, buna heç şübhəm yoxdur. Çünki Qarabağa da şübhə ilə yanaşanlar var idisə, onların hamısı, necə deyim, yarımçıq qaldı. Yəni, mümkün olmadı, çünki... Bəli, çünki niyə? Doğrudan da inan var idi xalq olaraq və bu günlərdə biz bu şərəfi yaşadıq. Özün kimi bu qarlıdır uca dağların, Hüsnə bir yaraşıqdır yaşıl bağların,
bizimle bir başlamıştır güzel çağların. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım. Yurdum yuvam meskenim sen Azerbaycanım, anam doğma vatanım sen Azerbaycanım. Azerbaycanım. Yaşa Azerbaycan.